rayonunda seksual xarakterli zorakılıq hadisəsi törətməkdə təqsirini bilinən 1988-ci il təvəllüdlü Elnur İbrahimovun cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Elnur İbrahimov Şamaxı rayon Pirəbli kənd orta məktəbində tədris hissə müdiri direktor müavini vəzifəsində işləyib. Onu təcavüz etdiyi 2000-ci il təvəllüdlü Sahiba Babayeva həmin məktəbin şagirdi olub. Qeyd edək ki, ad soyad şərtidir. İstintaq sənədlərinə görə Elnur İbrahimov 2015-ci ilin iyun ayında orta məktəbin 9-cu sinifini bitirən yeni yetkinlik yaşına çatmayan Sahiba Babayeva ilə intim münasibətdə olub. Məyən edib ki, Elnur İbrahimov 2015-ci ilin sentyabr ayının ortalarında gecə vaxtı Sahiba Babayevanın yaşadığı evin həyətinə gəlib, o həmin evin həyətində Sahiba Babayeva ilə cinsi münasibətdə olub. Bir neçə aydan sonra Sahiba Babayeva hamilə qalıb, xəstəxanada qızın hamilə qalması ilə bağlı hüquq mühafizə orqanlarına müraciət edilib. Müraciət əsasında Elnur İbrahimov cinayət məsuliyyətinə cəlb olunub, istintaq orqanları tərəfindən Elnur İbrahimov barəsində cinayət məcəlləsinin 152.3-cü maddəsi ilə cinayət işi açılıb və araşdırma aparılıb. Şamaxı rayon məhkəməsinin hökmü ilə Elnur İbrahimov 2 il 6 ay müddətində pedaqoji fəaliyyət məşğul olma hüququndan məhrum edilməklə 5 il 6 ay müddətində azadlıqdan məhrum etmə cəzası alıb. Onun cəzası ümumi rejimli cəza çəkmə müəssisəsində çəkməsi qərarı alınıb. Hökmünə narazı qalan təqsirləndirilən şəxs apellyasiya şikayəti verib, o günahsız olduğunu və barəsində bəraət hökmünün çıxarılmasını istəyib. Elnur İbrahimovun şikayəti əsasında araşdırılması üçün Sumqayıt Apellyasiya Məhkəməsinə göndərib. Sumqayıt Apellyasiya Məhkəməsinin hakimi Vidadi Cəfərovun sədrliyi etdiyi kollegiya qərarı ilə Elnur İbrahimovun əməli cinayət məcəlləsinin 152.1-ci maddəsinə tövsiyə edilərək cəzası 1 ilə salınıb. Bu qərardan narazı qalan prokuror kassasiya protesti verib. Prokuror Sumqayıt Apellyasiya Məhkəməsinin qərarının ləğv edilməsi işin yenidən apellyasiya instansiyasının araşdırılmasını istəyib. Prokurorun protestinə Ali Məhkəmədə hakim Əli Səfərəliyevin sədrliyi etdiyi kollegiya baxıb, hakim kollegiyası prokurorun protestini təmin edib. Sumqayıt Apellyasiya Məhkəməsinin qərarı ləğv edilib, işin yenidən apellyasiya instansiyasının araşdırılması barədə qərar verilib. Apellyasiya instansiyası şikayəti bu dəfə hakim Fərmayıl Zeynalovun sədrliyi etdiyi kollegiya araşdırıb. Hakim kollegiyası sonda Elnur İbrahimovun barəsində 2 il müddətinə azadlıqdan məhrum etmə cəzası təyin edib. Bu qərardan prokuror narazı qalıb. Prokurorun kassasiya protesti verərək Elnur İbrahimovun cəzasının ağırlaşdırılmasını tələb edib. Prokurorun kassasiya protestinə Ali Məhkəmədə hakim Gülzar Rızayevin sədrliyi etdiyi kollegiya baxıb, kassasiya şikayətinin dəlillərini araşdıran hakim heyəti sonda qərarı elan edib. Qərara görə prokurorun protesti təmin edilməyib. Qeyd edək ki, Elnur İbrahimov ailəlidir, 2 uşaq atasıdır.